Neşir Neşirlər Kollegiyasının üzvüsünüz. Adınızı bilmək olar, çox üzr istəyirəm. Asim Abbasov. Asim Abbasov elə Dəniz xanımın vəkilidir. Verilişimizə gəldilər elə Dəniz xanım dediyimiz kimi dünə müraciət elədi. Əslində vəkildən biri həm qanun tərəflərini bilək, həm də ki ətraflı məlumat alaq. Yəni iddiaları nə baş verir? Həqiqətən də qarşımızda olan bu müğənnini çox üzr istəyərək deyəcəm. Mən açıq danışmağı sevən insanam. Dələduzluğu var mı? Öncəliklə hamını salamlayıram. Bizim belə deyim də proqramda iştirakçımız biraz gözlənilməz oldu. Mən özüm də prosesdən elə çıxıb gəldim birbaşa. Dəniz xanım bundan bağlı artıq əslində ictimaiyyətə kifayət qədər sosial şəbəkələrdə məlumat verib. İndi işin reallığı nədən ibarətdir? Bugün əslində Dəniz xanım belə deyim də fəaliyyəti qısa olaraq nədən ibarətdir? Hüquq mühafizə orqanlarının əslində işini asanlaşdırır. Necə asanlaşdırır belə deyim? Əlində dövlət əmlakının mənimsənilməsi, vəzifəli şəxslərin belə deyim də müəyyən həkimlərdən söhbət gedir, hansı ki vəzifə saxtakarlığı, vəzifə səlahiyyətlərindən sui-istifadə, saxta sənəd. Bunların hamısını tamamilə əlində olan səs yazılardır, müvafiq danışıqlar, müvafiq sübutlar. Çünki özü vaxtı ikən həmin şəxslərlə birlikdə işləyib və belə deyim də Dəniz xanımdan da yaxşı, mətbəxini yaxşı bilir və ondan yaxşı da orada belə deyim də gedən oyunları heç kim yaxşı bilə bilməz ondan. Bunların hamısını rəsmi şəkildə istər ərizə, istər vəsatətlər, istərsə də qəbullarda bunları səsləndirib. Lakin təəssüflər doğuran bir hal ondan ibarətdir ki, bütün bunlara hələ də hüquq mühafizə orqanları belə deyim də səssiz qalır. Səssiz qalır, belə dırnaq içində deyirəm, niyə səssiz qalır? Araşdırma gedir, yəni biz bilirik ki, bu araşdırmanın hamısının prosessual müddəti var. Yəni bu şəxslər belə deyim də normal bir araşdırma getdiyi və bu sübutlara lazım hüquqi qiymət verildiyi təqdirdə çoxdan cinayət məsuliyyətinə cəlb olunmalıdırlar. Lakin bu gün hələ də onların statusu belə deyim də cinayət məsuliyyətinə cəlb olunmuş şəxs deyil. Bu da belə deyim də bizdə kifayət qədər araşdırmanın tamlığına, obyektivliyinə, qərəzsizliyinə şübhə yaradır. Bir sual verim. Yəni bu gün Dəniz xanım həm ölümdən hədələndiyini deyir, həm hədə qorxu gəlinir deyir, şəxsi işimə, ailəmə müdaxilədən söz açır. Bir də ki, bu dələduzluqla bağlı istəyir ki, onları ifşa eləsin ki, saxta sənət, pensiya düzəldən olardı. Hansı sübutlar təqdim olunur? Baxın, belə deyim də, burada üzr istəyirəm, məsələn, məqzəm onlar ibarət ki, onlar Dəniz xanımı susturmaq üçün hər gün, belə deyim də, çirkin vasitələrdən istifadə edirlər. İstər şəxsi həyatı ilə bağlı, istər onun, belə deyim də, hüquqi müstəvidə güya xüsusi ittihamla bağlı şikayətlər verirlər, hansı ki, öz təsdiqini tapmayan. Bu, hansı ki, Dəniz xanımın, belə deyim də, adını çəkdiyi vəzifəli şəxslər. Hansı ki, onların adını çəkilir, həmin şəxslər Dəniz xanımı susturmaq istəyir. Bu, istər təhdid, təzyiq və s. formalarda təzahür edir. Dəniz xanımın əlində olan sübutlar, yenə deyirəm, yəni rəsmi sənədlər də var. Şəxslər arasında olan şəxslərin birbaşa öz səslərini əks etdirən, belə deyim, səs yazıları, eyni zamanda mesajlaşmalar, bunların hamısı bu şəxslərə aiddir. Yəni, bu açıq şəkildə dinləyəcəyik. Burada biziz necə, yəni bizə bəlkə də 3 gün vaxt lazım deyə, o tam onları belə deyim də araşdırmaq üçün. Amma bunlar hamısı rəsmi şəkildə təqdim olunub. Bunların belə deyim, araşdırmaları təqdim olunub. Bunlarla bağlı, bunların araşdırılması üçün, həmin şəxslərlə Dəniz xanımın üzləşdirilməsi üçün müvafiq vəsatətlər verilib. Amma bunların heç biri olmur bugün. Bu da bizdə artıq belə deyim də... Buna gəlsələr üzləşərsinizmi? Əlbəttə üzləşək. Burada çox olub üzləşmələrimiz bizim. Lakin əks tərəfdən sizə, tam səmimi sual verirəm, amma səmimi də cavab verin, bir Azərbaycan gənci olaraq. Əks tərəfdən sizə təsir göstərən qüvvələr varmı? Bəzən olur da vəkillərə... Baxın, belə deyim də, bizim istənilən, belə deyim də, vəkillər, gəlin açıq danışın, müəyyən işlərdə bu şeylər ola bilər. Amma bugün Azərbaycanda vəkillik institutu tamamilə müstəqildir, heç kimin asılı deyil. Yəni, bugünkü olan, belə deyim də, inkişaf göz qabağındadır. Bəlkə də siz 5 il qabaq bu sualı mənə versəydiniz, tam fərqli olardı cavabım. Amma indiki halda nə heç kim cürət edib bunu eləyə bilmir. Hə, ola bilər yaxın dostlarımızdan, münasibətdə olduğumuz şəxslərlə bizə söz göndərirlər. Amma bunu rəsmi və ya qeyr-rəsmi şəkildə, belə deyim, daha yüksək səviyyədə bizə eləyə bilmirlər. Söz göndərmələr olub mu sizə, səmimi olaraq? Yəni, belə daxildən olub, amma daxildən olub. Təbii ki, bunlar bizsiz necə... Söz göndərmələdir, yəni bu işlə bağlıdır. Bu söz göndərmə elədir ki, bizsiz necə şəxsi münasibətim olan şəxslərdə həb belə. Amma rəsmi qaydada... Həmin o şəxsi münasibətdə olduğunuz insanlara yol tapa bilirlər. Bəli, rəsmi qaydada vəkillər kollegası tərəfindən tamamilə belə bir şey olmayıb. Yəni bunu bir mənalı şəkildə qeyd edirəm, ola da bilməz. Anar Bağırov başda olmaqla, Şahmar müəllimi, Afət xanımı,
və digərlərini salamlayıram ki, telemekanda yeganə layihədir ki, onlar bizlə əməkdaşlıq edir. Və bugün mənim ekspertlərim arasında 20-dən çox vəkil var ki, biri də deyə bilməz ki, 1 manat ödəmişik və alın açıqlığı ilə deyirik, başqa verilişlər kimi gəlib oturmuşuq orada. Xeyr, mənim də istəyim odur ki, vətəndaşların yanında olsunlar. Sadəcə bu xanımın vəkili Asim bəy, Asim bəy oldu da, Asim bəy olduğu üçün elə bugün o gəlib burada iştirak edir. Bunu da unutmayaq. Asim, indi növbəti məhkəmə nə zaman olacaq? İş hələ belə deyim də, bu gedir, hissədə araşdırma mərhələsindədir. Şəxslərdən biri məsuliyyətə cəlb olunub. Kimdir o? Biri Rauf adlı. İndi biz Rauf İsfəndiyarov adlı həkimdir. İndi biraz da biz elə məsələlər var, hamısını efirdə də deyə bilmirik. Bunun da səbəbi müəyyən istintak sirri ilə bağlı məsələlərdir. Onları açıq şəkildə qeyd edə bilmirik. Amma Dəniz xanım öz ərizəsində qeyd etdiyi xüsusatları tam şəkildə bir də xanımdır, vasitəsi, bir həkim. Adı nədir? Mehbarə. Mehbarə xanımla siz özünüz görüşmüsünüz mü? Xeyr, mən özüm görüşməmişəm. Vəkili görüşüb mü sizinlə? Xeyr, xeyr. Onlar heç bir əlaqəyə keçməyib bizlə. Və tamaşaçılar arasında deməli yazanlar var. Hətta mən bir məlumatı deyim ki, bir neçə internet kanalı xanımın nömrəsini istəyir. Hələ ki, bu məsələ bizdə gedir. Üstəgəl, o Mehbarə xanımın bir neçə qohumu tərəfindən müdafiə olunduğunu yazanlar var ki, indi adlar çəkilir. Hər halda bu adları da araşdıracaq ki, pullu şəxslər tərəfindən müdafiə olunduğunu da deyənlər var, burada yazanlar var. Artıq biliblər söhbət kimlə gedir. Onlardan da əvvəl bir sorğu verəcək, əvvəl o səslərə biz də qulaq asmalıyıq, danışmalıyıq mütləq qaydada. Bugün, necə? Sizə. Hazırda vəzifədə deyil. Deyillər, bilirik, olublar. Bəli. Amma siz pul vermişsiniz onlara. Bəli, bəli. Mənim nə puldur burada yazıblar, niyə demirsiniz? Nə qədər pul vermişsiniz? 300 min dolları bir dəfə vermişəm. Hardan da aydan istəndə o 300 min dolları? Mən hüquq mühafizə orqanları dəfələrlə araşdırma aparanda araşdırıblar ki, mən həmişə ticarətlə məşğul olmuşam. Dekabrın 4-ünə qədər, yəni. Nə ticarətlisi deyilsə? Yəni, bilək ki, sonuncu şirniyyat istehsalatım olub. Yəni, həmişə istehsalata dəstək vermişəm. Sahibkar kimi dövlətə vergi ödəmişəm. Yəni, biz nəyəsiniz? Bəli, bəli, bəli. Aydəniz xanım, o şirniyyatda 300 min dolları siz ödəmişsiniz. Yox, deyir, rəhbəri olmuşam. Yox, olmağı da bildim. Rəhbəri olsa belə bir şey. Şirniyyatda çox yüksək səviyyədə gəlir var. 21 filial idi, yəni kiçik. Yox, deyin adını, mən icazə verirəm. Mən Çamlıcaydı sonuncu. Nə? Çamlıca. Dekabrın 4-ünə qədər. O da dayandı. Spacedə də. O da dayandı, nə üçün? Mən işimə vaxt ayıra bilmirəm. Mən buradan üzümü tuturam hüquq mühafizə orqanlarına. Mən dəfələrlə qəbullardan keçdim. Xahiş etdim, sahibkar olaraq mənim büdcəm. Danışacağı səbirli ol. Yəni, o pulu verdin, niyə verdin o Mehbarə xanıma? Xanımın prokurorluqda, Bakı şəhər prokurorluğunda araşdırması vardı. Mənim sualım yenə də qaldı kənarda. Niyə pulu verirdiniz? Cinayətin örtbastır olunması üçün mənim. Yox, indi o sizin ifadənizdir. Nə adla, sizdən borc aldı mı? Yox, sübut var məndə. Borc mu, dedi, verin? Xeyr, xeyr. Götürdü, dedi ki, mənim. Yox, necə yaxın idi ki, siz gəldi belə 300 min. Mən qardaşımdan 10 manat ala bilmirəm, bu da yəqin. Bəli, bəli. Siz deyirsiniz ki, 300 min dolar az bir məhz, 500 min manat yaxın. Bəli, 510 min manat pul eləyir. Bəli, bəli. Gəlirəm, mən deyirəm ki, Dəniz xanım, mənim problemim var, mənə 510 min manat pul. Biraz real deyil də. Yəni, gəl nasib deyin də. Sizi iddiam eləmir, sadəcə olar burada real olan bir. Gəlin, deyib ki, borc ver mənə. Yəni, nəsə deyib, ver bu işləri bir keçir. Borc yox, mən itham olmuşam 2019-cu ildə. Mən özüm səhiyyə sferasında çalışdığım üçün. İşə gedib gəlmədiyim, mən sübut etsəm də indi sübut etmişəm. Mən o devirdə mənə şərait yaradan olmadı ki, mən onu sübut edim. Çünki mənim başıma çox ciddi problem yaratdılar, yaşatdılar. Mən ittiham olundum, məhkum olundum. Braslet bir il mənim ayağımda gəzdirmişəm. Baxın, mən çox üzr istəyirəm, məcburam açıqlamağa. Bugün müğənni də olsam, mən 8 ay həbsdə olmuşam. Mən bəlkə də bugün, bilmirəm, valideynim baxır-baxmır, nə vəziyyətə düşəcək. İndiyə qədər mən məcbur idim, susurdum. Və hər zamanda sizə yaxınlaşanda deyirdim ki, bilmirlər bugün mən efirdəyim. Yox, 8 ay həbsdə olduğunuzu bilməmişdim. Yox, yox, o bilirlər. Sadəcə Nəsir Kök istəmirdi ki, mən cəmiyyətə bunun açıqlamasını verim. Deyirdi ki, zamanla bəraiti alınacaq, səbir olmur. Amma bugün mənim hüquqlarım pozulur. Mən il yarımdır
Mübarək Kazımovanın sübutlarını təqdim etmişəm istintaqa. Rəsmi rüşvətin, dövlətə milyonlarla zərərin, cənab prezidentin vətəndaşlardan tələbi odur ki, görəndə, biləndə, çatdırın, sosiallaşdırın və mən tanınmış müğənni olaraq il yarımdır sosial şəbəkədən cənab prezidentə və hüquq mühafizə orqanlarına müraciət edirəm ki, Mübarək Kazımova tərəfindən dövlətdə... Yəni, il yarımdır siz hüquq mühafizə orqanlarına müraciət edirsiniz. Bu sübutları deyir, təqdim edirəm. Lakin özdəki o rüşvət məsələsi nəyə deyir? Bu adam deyir, özü rüşvətlə pensiya düzəldirmiş. İddia ona məxsus daha. Rüşvətlə pensiya düzəldi və deyir, o sübutlar var. O sübutları, Amir mənim, necə əldə eləmişsiniz? Siz, o, bir yerdə işləyiblər. Bir yerdə olsun, adam yəni bir iş görəndə. Əlaqələrlə. Bir dəqiqə, mən belə başa düşürəm ki, qoy elə bir Asim bəy mikrofonun zəhməti olmasa. Asim bəy, mən belə başa düşürəm ki, bunlar bir yerdə işləsə də, istəyirlər ki, iddiasına görə yıxsınlar Dəniz xanımın üstünə. Dəniz xanım bu 8 ay həbs olunsa da... Hazırlıqlı olda 8 ay Dəniz xanım ki, mən materialları yığım əlimdə saxlayayım ki, səhər bir gün nəsə problem olsa, mən faktları götürüm. Yox, sonradan dedi, onu birincidən dedi. Bunların hamısı sonradan olub. Birincidən dedi. Dəniz xanım əlində kağızlarda əlin yazdı. Birincidən dedi ona, gəlin belə deyək, birincidən dedi. Və bu mütləq qaydada bunu mütləq qeyd edirik ki, bu adam da deyir ki, baxın, hələ bəlkə də araşdırma tam davam eləsə, neçə-neçə insanlar saxta pensiya alıb. Mən deyir, bu gün onu demək istəyirəm. Bax, mən siz Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə müraciət eləmişsiniz. Bəli, bizim bu sübutlar orada təqdim olunub mu? Təbii ki, orada müraciət olunub. Yenə deyirəm, onun əsasında müəyyən araşdırmalar gedir. Amma bugün Dəniz xanımı narahat eləyən və bizi ümumilikdə narahat eləyən məsələ ondan ibarətdir ki, bütün bu qədər sübutlar təqdim olunduğu halda niyə həmin şəxslər belə deyək də cinayət məsuliyyətinə biz demirik, yenə deyirəm, qanunun yol verdiyi ölçüdə, qanun vericiyə müvafiq olaraq həmin şəxslər niyə cinayət məsuliyyətinə cəlb olunmur? Siz... Çünki üzr istəyirəm, əks təqdirdə bizim o sübutları təqdim eləmişik. Əgər burada araşdırma əsasında cinayət faktı olmasaydı, biz çoxdan cinayət işinin başlanmasını rədd edilməsi haqqında qərar almamış təqdim olmuşuz. Belə bir qərar da yoxdur. Yəni, dolayısıyla belə deyim də, iş hələ araşdırmada, amma araşdırma da belə deyim də, bu qədər uzun çəkməyi bizi biraz narahat edir. Bəs nazirlikdə, prokurorluqda görüşlər keçirmişsiniz? Dəniz xanım özü şəxsən vəzifəli şəxslərin bu sferada qəbulunda olub və şəxsən həmin sübutları özü əlbəldə təqdim edib. O səs yazıları təqdim olunacaq. Bir səs yazısında girişətdə reklam arası qulaq astım, məhtəl qaldım. Hər halda bizim əməkdaşlarımız araşdırmaya başlayacaqlar. Mən özüm şəxsən araşdırıb və lazım müsahibələr də alınacaq. Və ölkədə sir deyil ki, neçə-neçə insan saxta pensiyalar bu dəqiqədə alır. Sadəcə bunlar bir yerdə olub. Hər halda Dəniz xanım bilirdi ki, belə deyək də əvvəldən etiraf edək, o eləyir bu addımız. Əvvəllər susurdusa, indi də deyir, yəni, gördüm, mənim üstümə yıxırlar. Çox üzr istəyirəm. Mənim hətta ağır cinayətlərdə prosesim gedə-gedə mən hüquq mühafizə orqanlarına müraciət etmişəm. Yaxşı, Dəniz xanım, sizin bu məsələni bilir, üzr istəyirəm. Siz bu məsələni öncədən bilirdiniz də bu insanlar bu işdən məşğuldur. Saxta olduğumu bilməmişəm, xeyr, mən... Dəniz xanım, eyni işdə işləyirsiniz. Siz materialları yığa bilirsiniz, şəkillərini çəkə bilirsiniz, faktları ilə bilirsiniz, onları siz bilmirsiniz ki, biraz reallığa uyğun deyil. Siz bunlarla eyni adama verir. Mən qardaş qardaşa bu dəqiqə aparıb 100 man pul vermir. Siz 300 min dolar aparıb adama pul verirsiniz. Deyirsiniz ki, mənim xəbərim yox idi bunun nə iş gördüyünü. Saxtalığın başı... Saxtalığına mənə ilə gəlir ki, sizin saxtandığı xəbəriniz olub. Ona görə də siz özünüzü sığortaya almaq üçün siz o materialları çəkib saxlamışsınız. Bu xanımın saxtakarlıq olsaydı, gələk çıxardım. Mən bu qoyda sənədi götürüm. Mən bir dənə... İndi yoxdur qanlı. Xanım, araşdırma gedib. Ramal bəyim, bir siz nədir? Qarışdırdığımız nöqtə nədir? Biri var, əlillik təyin olunmalı şəxsin müəyyən bir vəsait. Yəni, bu adam real əlildir. Amma real əlilliyini almaq üçün müəyyən bir qanunsuz vəsait ödəyir. Burada əslində ona verilən əlilliyin özü qanunidir. Sadəcə ondan alınan pul qanunsuzdur. Biri də var ki, üzr istəyirəm, biri də var ki, şəxs əlil deyil ümumiyyətdə. Yəni, bu əlil kimi buna bu təyinat verilə bilməz. Bu, belə deyim, haqqı olmayan məbləği almaq üçün müəyyən bir vəsait vəsait verir. Dövlət büdcəsinə girir də, bu şəxslər pensiya düzəldirlər. Burada artıq dövlət büdcəsinə girilmiş olur. Çünki, belə deyim də, haqqı olmayan insan əlillik dərəcəsi təyin olaraq bu vəsaiti alır. Digər birinci verdiyi bir örnəkdə isə biraz daha vəziyyət daha fərqlidir. İnvalid olmayan amma pensiya. Bəli, bəli. Sadəcə mən Dəniz xanıma sual vermək istəyirəm. Siz işləyirsiniz bu vaxtda.
kim invalidi təyin edirlər, səhiyyə nazirliyində dediniz, işləyiniz. Bu neçə il ərzində işlədiyimiz vaxtı siz nəyə görə kompromat yığırdınız ki, məsələn? Bu, mən də dediyim mövzudur. Dəniz xanım ümumiyyətlə aktiv şəkildə işdə olmayıb burada. Sonra kimsə sizdən işləyər. Siz gələn gündən bilirdiniz. Mən çox üzr istəyirəm. Mənim əlimdə bu sübutlar vaxtında olsaydı, mənim özümü ittiham verilə bilməzdi. Yox, bilirsiniz, sübutsiz işə götürülən kimi siz başladınız sübuta. Yəni belə bir iz bax. Mən bu sübutları 2020-ci ildən başlamışam. Dəniz xanım, bir məsələ var ki, mən düşünürəm ha. Yəni yenə də deyirəm, lap bura gözümün işığı da gəlsə, söhbət-söhbətdir, araşdırma-araşdırmadır. Bəlkə elə o pullardan sizə də verib deyə nə sizdən pul aldı? Xeyr, xeyr. Elə söhbət ondan gedir ki, mən şantaj olunmuşam və şantaj olunmağımla bağlı ailəmlə, özümlə hüquq mühafizə orqanlarına sübut vermişəm. Bir qısa ara verək qayıdaq, reklamlara çıxaq qayıdaq.